Gördüyünü gördüyü tək yazanlardır əsl şair. Öz şeiri ilə öz məzarın qazanlardır əsl şair. Böyük addır şair adı. Bu ada ehtiram gerek. Bu ad elə müqəddəsdir, götürməyə haram gerek. Zəhləm gedir şöhrət üçün qapı döyən şairlərdən. Zəhləm gedir təkəbbürlü özü döyən şairlərdən. Füzuli tək Məcnununu səhralara salanmırsa, Leylisinə ümid verib qayğısına qalanmırsa, Nəsimi tək haqq məndədir deyə-deyə soyurmursa, milyonların ürəyində abidəsi qoyulmursa, Sabir kimi millətinin gözlərini açanmırsa, günəş kimi üstümüzə öz nurunu saçanmırsa, şair deyə bilərəmmi vicdanlı şairlərə? Millətindən, qeyrətindən çox-çox uzaq şairlərə. Qələmi ilə, qılıncı ilə Şah İsmail dövlət qurdu. Öz ağlı ilə, öz gücü ilə tarix yazdı, möhür vurdu. Bir vaxt Molla Nəsrəddinlə Türk dünyasının lərzət getdi. Aman Allah, Mirzə Cəlil nələr etdi, nələr etdi. Zindanlara salsalar da Xəlil İrza Ulu Türkü şərəf saydı daşımağı vətən üçün, millət üçün. O baş kəsən cəllatlardan haqqımızı tələb etdi. Müstəqillik deyə-deyə aramızdan vaxtsız getdi. Saraylarda sifarişlə yazı yazan şairləri cibin güdən, qarnın güdən yolun alan şairləri şair kimi tanımıram. Şair bilməm onları mən. Bu şeirlə bəlkə sıxam dəymə düşər canları mən. Gördüyünü gördüyü tək yazanlardır əsl şair. Öz şeiri ilə, öz məzarın qazanlardır əsl şair. Qazanlardır əsl şair.